O ki qaldı. Neyruz. Neyruz onun ərəb formasıdır. Neyruz, yəni Novruz. Və Narujan bayramları ki, cahiliyyə bayramıdır, İslamla qabaq, İslamla heç bir əlaqəsi yoxdur, əsl budur. Onlar bilirsiniz ki, Fars dünyasının bayramıdır, heç Türk dünyasının da bayramı deyil. Fars dünyasının bayramıdır. Və o bayram ya təbiət bayramıdır, müəllif belə deyir. Ya da ki, məcusiylərin əsl simvolik bayramıdır, əsl də budur. Sağiyyətə budur inşallah. Bunların İslam dininə heç bir əlaqəsi ola bilməz. Bayramda nəticədir. Adam 30 gün oruç tutdu. İndi bayram eləməyə dəyər çünki qəbul olub ümidinlə yaşayır və nəticəsi də cənnət və Allahın mağfirətidir. Həmçinin Allah Allah üçün həcc elədi, eyni nəticə. Neyrozdan eynidir, Neynə sevinir. Hansı taətinə, hansı əməlinə görə bayram eləyir? Nəticə nədir? Vət mərcəm bayramı burada zikr edildi. Bu bayram mən tanımıram həqiqətən. Bu bayramda biz Allah ha nə edir? Necə yaxınlaşır? Axirətini nə ilə bərpa eləyir, bina eləyir? Hə, təmir eləyir. Sevinməyə dəyərmi? Yox. Aydındır. Elə isə bu bu da dəlillərdən, əqli dəlillərdən də ki, bu bayramlar İslam bayramlarından deyil. Çünki İslam bayramı insana, yəni nəticə itibarı ilə sevinməyə səbəb var. Oruç tutduğuna görə 30 gün Allah Taala səni bağışladı, cəhənnəmdən azad elədi və sənə böyük əcir verdi və axirətini təmir etdi həmçinin həcc olduğuna görə, həc etdiyinə görə, Harafa orucuna görə. Bəs Neyruzdə nə inədin? Qapılara papaq atmaqla, diləmməklə və qapı falı qulazmaqla yaxınlaşdın Allah'a, yoxsa yallı oxuyub atəşin üzərinə atlanmaqla? Bunun İslamla heç bir əlaqəsi yoxdur. E, bu məsələyə gələndə isə bu sözlər, yəni Neyruz və Marjanın İslamla olmaması kəlməsi Fəthu'r-Rabbani bir tertib müsnedi Ahmedtan götürülür. 6-cı cilddə 119-cu səhifə. Yəni məsələ İslam alimləri tərəfindən artıq qeyd olunmuşdur ki, bu bayramlar İslamdan deyil. Yəni düşünməsin ki, orada kimlərsə, burada Usayd Xoca yeni bir Amerika şeyb deyir ki, hə, Novruz və Mərcən İslamdan deyil, deyir ki, İmam Əhməd bunu kitabında artıq qeyd etmişdi o dövrdə. Və ondan da qabaq alimlər bunu qeyd etmişdi, çünki Novruz Cahiliyyə bayramlandır. Yəni İslam dini gəlməmişdən qabaq bu bayram var. Xəbəriniz olsun. O ki qaldı kimisə taxta çıxmağını deyir ki, qoşma. Bu bayram İslam gəlməmişdən qabaq var. Cəhiliyyə bayramıdır. Necə ki Mədinə əhline İslamdan qabaq cəhiliyyə bayramları olan kimi. O ki qaldı dördən də həmin gün taxta çıxıb bunu elmi sübut etmək lazımdır. İkinci taxta çıxmaq havaqdan bayram sayılır. və sairə ilə axır. İhlasla.com saytı tərəfindən təqdim olundu.